əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat nəticəsində küllü miqdarda narkotik vasitə və psixotrop maddənin paytaxt ərazisinə gətirilərək realiz edilməsinin qarşısı alınıb. Belə ki, Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübariz İdarəsinə daxil olan əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı paytaxt sakini İlham Səmədov narkotiklərin qanunsuz dövriyyəsini təşkil etməkdə şübhəli bilindiyi üçün saxlanılıb. Onun üzərindən və yaşadığı Suraxanı rayonu ərazisində yerləşən evindən 24 kilogram, o cümlədən 7 kilogram heroin, 8 kilogram marixuana, 6 kilogram metamfetamin və 3 kilogram həşiş qatranı aşkar edilib. İlham Səmədov, bu təqdim etdiyiniz salxım hükümlərdəki maddələr nədir? Biri metamfetamindir, biri 2 kilogram. Başqa haradasınız saxlayırsınız? Ünvanda. Hansı ünvanda? Yaşad ünvanda. Həmin ünvana baş kesmə etirazı yoxdur ki? Yox. İlkin sorğu zamanı İlham Səmədov narkotik vasitə və psixotrop maddələri qaçaqmalçılıq yolu ilə Biləsuvar rayonu ərazisində keçiriləndən sonra əldə etdiyini və şəxsiyyəti istintaq araşdırılan dəstənin digər üzvlərinə çatdırmaq məqsədi ilə Bakı şəhərinə gətirdiyini bildirib. Aparılan araşdırmalar nəticəsində İlham Səmədovun ölkə ərazisində narkotiklərin əsas tədarükçülərindən biri olduğu sübuta yetirilib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, İlham Səmədov barəsində həbs qəti imkan tədbiri seçilib. Bu şəxsin daxil olduğu narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Sonda qeyd edək ki, Daxili İşlər Orqanları tərəfindən 2022-ci ilin əvvəlindən bugünə kimi qanunsuz dövriyyədən 3 ton 320 kilogram müxtəlif növ narkotik vasitə və 323 kilogram psixotrop maddə çıxarılıb.